ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmişdir. Allah bütün şəhidlər... Salam. Mən danışa bilmirəm, belim yırtılıb, sinəm çatlayıb, mən balalarımın içinə gedə bilmirəm, işləyə bilmirəm, vəziyyətləri pisdir, xaş eləmə, ən azından bizi burada gözəl müalicə eləyirlər, demirəm, prosto biz dövlət üçün getmişik, xalq üçün getmişik, bizim müalicəmiz hərbi qospitalda olmalıdır, gedirik ora bir dənə atma dərman verir, deyir yer yoxdur, gələrsən, niyə bu papalin qospitalın 4 qaziyə yeri yoxdur? Çox sağ ol Ruslan, yəni gördüyünüz kimi, eşitdiyiniz kimi, yəni bizim qazimiz
Deyir ki, demək, papa əlinə gedirsiniz, sizi qəbul eləmirlər. Dərman verir, yola salır. Deyir, yerim yoxdur. 70 çarpayı var, 90 nəfər yatır. O boyda səs mərtəbəli qospitalda 4 qaziyə yer yoxdur. Sağ olsun yenə də Vasif müəllim. Bizim burada yatıstırır, malicələrimizi eləyir, belim fizioterapiya gedir. Hər gün gəlir mənə aparır fizioterapiya. Allah onu bağlasın, saxlasın. Prosto papalim bizə sahib çıxmalıdır. Mənim şikayətim oradadır. Bir də bizim medallarımızı da vermişlər. İşte siyahda da adımız yoxdur. Niyə? Döyüşmüşük, yaralanmışıq. Bizə düşmür medal. Ruslan, sən belə deyək, hardan döyüşə başlayıb hara getmişsən? Tərtər Ağdərə istiqamətində döyüşürdük. Biz çəkməyəm, bir çox hər bir hissələrdə olduq. Dedilər, başqa istiqamətdə dəstək lazımdır. Oradan da promoy döyüşə getdi Ağdərə istiqamətində də. Demək, belə deyək ki, bu 44 günün neçə gününü müharibədə iştirak eləmişsən? 25 günü. 25-ci günü mən yaralandım. Bəli. Demək, burada bəs sizin bu müalicəniz, məsəl üçün necə doğru getmir müalicəniz? Burada gözəl gedir, hər şey qaydasındadır. Prosto papalində yatsaq yaxşı olarda. Biz çünki hər bir üzrə yaralanmışıq. Bizi də onlar çıxmalıdır. Tamam, siz də özünüzü. Mən Aliyev Tural Malikoğlu, mən də Cəbrail Qubadlı Zəngilan döyüşlərində iştirak eləmişəm. İndi vətən də çağırdı, getməliyik, borcumuzdur, çağırsa bir də gedəsik. Bunu yəni tək mən öz adımdan demirəm, burdakıların adımdan da deyə bilərəm ki, yəni hamı gedəsidir burada. Problem yoxdur. Sadəcə olaraq, yəni vətən havaq vətən olur. Biz vətən nətər mənimsəyirik, vətən də bizim mənimsəməlidir. Biz indi döyüşdən gəlmişik, bax, özüm ali təhsildə olanım. Qanunlu işimiz adım yoxdur. Burada icra hakimiyyətinə yaxınlaşırıq, deyil, bizim heç bir səlahiyyətimiz yoxdur, heç bir köməkli edə bilmirik. Nə maddi, nə iş. Məşğulluğa yönəldir məni. Deyirəm, məşğulluğa ildə 4 dəfə, 5 dəfə gedilmirdə. Bir dəfə gedirsən, adını verirsən, deyirsən ki, mən işsizəm, səni qəbul edir, işinə təmin edir. Mən 2 ildir burada məşğulluqdayım, 2 ildir mənim müqavilə ilə işlədirsiniz. İndi gəlmişəm, çıxardırsınız, işıqdan veribsiniz o üçün. Dost xidmətində də hələ ki, yəni nə əlimizdə kartımız yoxdur, nə pul almamışıq. Sənədlərimiz hələ gəlib çıxmıyor. Özüm də müalicə alıram burada. İndi böyrəklərdir, əsəbdir, başda problemdir. Belə. Qardaşlarla. Əvvəla salam əleyküm. Minnətdarıq bu şəraiti yaratdığınız üçün. Orucov Xəyal İcranoğlu, Göygöran Yeni Zotkən sakini. Bu ikinci Qarabağ döyüşlərinə düzdür. Başlayandan döyüşlərdə iştirak elədik. Düz Şuşa Laçın dəhlizinə qədər getdik, çıxdıq. Lazım yetdiyi qədər, lazım olsa Laçın, Kəlbəcər, belə getməyə də bizim qürurumuz çatırdı. Maddi yardım tərəfdən belə, yəni belə deyim də, ehtiyacımız var. Yəni, sən biri var, olmaya deyəkin yox, yoxdur, amma kim var. Vasif doktoru sağ olsun, buranın direktorudur. Allah onun balasını saxlasın. Bizi gətdi, Gəncədə idik, gətdi, bizi yerləşdirdi burada. Kəlməsi də olur ki, yəni gecə saat 3, 4, yəni gün 24 saatdir, nə lazım olsa, utanmadan, çəkinmədən mənim nömrəmi yığıb deyə bilərsiniz ki, nə bu lazımdır, yəni sağ olsun. Özünüz də gördüyünüz üçün, yəni bizim bu şikabın içində nə var, hamısını alıb gətirib. Bu günlərin bizim deputatın köməkçisi Namiq müəllim, o gəlibdi, bizimlə maraqlanıbdı. Nə bilim, indi malicəmiz, belə deyim, düzdür, papalin də olmalıdır. Papalin də düzgün diaqnoz qoymur bizə.
Mən şəxsən kəlləbiyin tramba salmışam. Əziyyət çəkirəm. Mən həqiqətən qəlpə yara salmışam, əyək parmağım kəsibdir. Çaxt var qılçanda. Yəni bu tərəfindən indi bunlar ataq bir tərəfə. Əsasən mənim başım problem var. Yəni nə qədər dərman, dava dərman edirlərsə də yenə də əsəb yəni beyindən çıxmır. Yəni kim nə deyir? Başlayırıq, ondan normal hərəkət edə bilmirik də. Əsəbləşirik, qarşımızdakı deyə bilər ki, bizim öz nətər deyim, nəsə bir yekə başlıq edib bundan bir danışırıq. Yox. Yəni o bizim bu münamiyyət təzyiqinə, qıraq təzyiqinə düşmüş təzyiqlə bağlı olaraq bunu elə olur. İndi nə deyim, Ali Baş Komandan günü bu gündə deyil, səkin. Bu bir torpaq, o yerdə qalan, məsəl üçün, iki rayonlar var. Bu gün deyilsin ki, gecə saat 3-də olsa, 4-də olsa, deyilsin ki, o torpaqlar alınmalıdır, yəni fərqləmir, yəni həmən saat, həmən dəqiqə biz oradayıq. Lazım yetdiyi qədər döyüşümüzü yerinə yetirməyə hazırıq. Nə biləm, indi əsasən o düşün, bir dənə bizim malcəmiz, bir də ki, bu maddi tərəfdən bizə köməkliyi olsa, daha yaxşı olur. Valla əziyyət çəkirik. Əvvəla, çox sağ olun, dəyərləndirdiniz bizim bu təklifimizi. Başda Ali Baş Komandana təşəkkürümü bildirirəm. Həmişə nəzərində saxlayır bizi, biz qaziləri. Mən Quliyev Raqif Ələmdaroğlu, Göygöl rayonunun Mullacəli kəndində yaşayıram. Füzuli istiqamətində döyüşə girib, Cəbrayıl Qubadlı şəhərində mən yaralanmışam, kəlləbeyin travması, kontuziya. Şikayətimiz nədəndir? Papalin düzgün şədlətləndirmir, düzgün müayinəsi yoxdur. Bir də maddi cəhətdən, yəni bunu nümayəndələr gedib hamımızın, nəinki bizim, bütün qazilərin, şəhidlərin evlərinə gedib.
Şöyle mərkəzi xəstəxanasının direktoru kimi, direktoru kimi yox da, biz qazilərindən bir qardaş kimi. Yəni həqiqətən bir qardaş kimi deyir ki, yəni mən üzümü tuturam. Bayaqdan mənim də yadımdan çıxıb, bunu demək istəyirəm ki, bu gördüyümüz bu qazilərimizin, yəni belə yeməyə ehtiyacı vardır. Demək bunların yeməyə heç nələri olmayıb ki, sağ olsun o Vasif doktor kimdirsə bilmirəm. Kimdirsə Allah can sağlığı versin. Yəni bunların yeməyə ehtiyacı var ki, yəni imkanları yoxdur. Evdə bilmirik. Bu mən məcburuq yataq. Mən yeriyə bilmirəm. Hasam qırılıbdı, mismarlamışam. Bu məmurun bir dənə hasa almağa gücü çatmır. Allah Vasif müəllimin canını sağ eləsin, yenə də. Ölənə kimi də o sözü mən deyəcəm. Bu utanmağa gəlməz, o deyirsiniz, o bəzi dediyiniz sözə də məsəl gülürsünüz, utanmağa gəlməz. Bəli, bugünkü gündə bir dənə çörək almağa, çörək alıb, abed eləməyə bax bu dörd qardaşımız. Gülmək deyil o, əslində o qardaşlar valla... Sənin əsəb sistemləri pozulubdur. Yəni bu bilirəm. Vasif müəllimi burada indi bu qardaş da yəni bu boyda işıqlandırmağın səbəbi nədir? Yəni onun ondan bunlara qarşı bizə qarşı ondan o hörmətə görə olubdur. Təptəzə səsər var altımıza. Hər gün fəxtil dəyişir. Hə, hər gün dəyişirlər. Mən nə demək istəyirəm? Bəli. Onlar elə-belə gülmürlər, hallarından gülürlər. Yəni düşdükləri bu haldan, bu vəziyyətdən gülürlər. Nə demək istəyirəm? Mən sizlərdən xahiş edirəm ki, yəni bu uşaqlara kömək lazımdır. O əl tutmaq deyir, əlidən qalıbdır. Mənim ürəyim ağrıyır, valla söz deyə bilmirəm. Allah sizlərə kömək olsun. Yəni ki, inanırıq ki, bundan sonra baxacaqlar. İnforum Xəbər TV kanalından bizimlə Füzuli Cənnət Əliyev Telman oğludur. Çox sağ olun. İnşallah baxılar. Sağ olun. Sağ olun. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Xocavənd rayon, elə ki, Beyləqan ərazisində yerləşən Xocavənd rayon 500 nəfərlik belə olur da, 500 ailəlik Xocavənd qəsəbəsi. Düzdür mü? İndi düz dedim. Hə, demək, buranın da, mən belə başa düşürəm ki, icra başçısı hələ yəni ilk ailədir burada olmuşuq, demək, icra hakimiyyətində olmamışıq onda. Biz inanırıq ki, yəni bütün şəhid ailələrinə, Qarabağ qazilərinə qayğı və diqqətini yəni göstərər. Beləliklə, mən Vəliyeva Rübabə
Vəliyeva Rubabə Hüseynqızı, Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Çazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailə Anacan, biz qarşınızda baş əyirik. Bəli, belə vətənpərvər oğullarımızdır ki, gedib vətən uğrunda döyüşür. Belə igid qəhrəman oğullarımızdır. Vətənimizi işğaldan azad edərkən şəhid olub şəhidlik zirvəsinə ucalır. Allah sizə səbir versin, anacan. Sənin vaxtın ağ olsun. Sən ki, bizi yadınıza salıq gəlmişsən. Allah ömrünüzü rahat edir. Sağ ol. Sağ ol anacan. Çox sağ ol. Təşəkkür edirəm. Anacan, mən sənə can. Bir iki kəlmə danış görüm. Yaxşı oğlan idi. Hani bu kənd hamısı ondan danışır. Onun yaxşılığına, onun hökumətimizə qulluq elə deyirlər. Onu hamı yaxşı bilir. Bəli. Mənə da nə bir onun sağlığı, adı belə üzərlərdə olsun, yaxşı yerlərdə olsun. Mən də toxtuq olaram orada. Olacaq. Olacaq. Vətən sağ olsun, anacan. Vətən sağ olsun. Göylərimiz sağ olsun. Həmişə xeyir işə gəlin. Çox sağ ol, anacan. Sağ ol. Allah sizə can sağlığı, ömür versin. Sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Zəhmət çəkir ki, gəlmişsiniz. Hoş gəlmişsiniz. Ne sağ diyeyim, ol. Ne diyeyim, sağ olun. Hamınız hoş geldiniz. Benden de danıştım bir pis, yaxşı aklım, bir kelimeni aldınız. Ben ne diyeyim? Allah hamınızın ömrünüzü uzun eylesin. Onu ki yadına salır, sen gelmişsin benim üstüme. Çok sağ ol, sen hemşe böyle yaxşı yerine sesin gelsin. Başına dönerim, çok sağ ol anacığım. Çok sağ ol, başına dönerim. Allah eləməsin, Allah eləməsin. Sizlər hər zaman başımızın üstündə olun. İstəyərdik ki, Zülfüqarın qardaşı burada zəhmət olmasa. Qardaş, Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. İstəyərdik ki, bu şəhidimiz haqqında biraz danışasınız. Şəhid qardaşım 27-sində döyüş başlayan günü gediblər. 28-ci Füzuli istiqamətində ağır döyüşlərdə şəhid olublar bir neçə yoldaşı ilə birlikdə. Yəni onlar haqqında, onların nə etdikləri haqqında yaxşı olar ki, onların komandirləri danışa, yəni onlar daha yaxşısını bilir. Mən bir qardaş kimi, yəni onunla fəxr edirik. Başqa bir nə deyə bilərik ki, biz vətən uğrunda getdilər, şəhid oldular. Allah vətəni saxlasın, vətənimizi qorusun. Prezidentimiz sağ olsun ki, onları unutmur. Yəni, vətən uğrunda medalı ilə, Füzuli uğrunda medalı ilə, sonradan bir çox fəxri fərmanları var, özünüz görürsünüz. Yəni, buna görə çox sağ olsunlar, təşəkkür edirik prezidentimizə. O ki, qaldı bizim icra nümayəndi başçımız, yəni o hər bir zaman şəhid ailələrinin qeydinə qalır, dəyir, gəlirlər, yoxlayırlar.
General Mayıs Bərxudarov öz şəxsən gəlib, dəyib şəhid ailələrinə. Yəni çox sağ olsunlar, hər birinə minnətdarlıq edirik və siz də sağ olun ki, bugünkü gündə gəlib onları yad edirsiniz. Çox sağ olun, qardaşım, təşəkkür edirik. Bəli, başçı da sağ olsun, generalımız Mayıs Bərxudarov da sağ olsun, təşəkkür edirik onlara. Və mən istəyərdim ki, qızım, bir iki kəlmə özünüzü təqdim edin və bu şəhidimiz haqqında. Fəhət, mən Fəhət Zülfüqar Seyboğlunun qardaşı qızıyam. Mən əmimlə fəxr edirəm. O mənim qəhrəmanım idi və indi də bütün Azərbaycanın qəhrəmanı oldu. O həmişə deyirdi ki, gedəcəm Xocavəndə, onları kəndimizi işğaldan azad edib sizə şəkillər atacam. Həmişə onu deyirdi. Deyirdi, mən sənə inanıram, ged, sonra da biz gələrik inşallah. Amma qismət olmadı, o Füzuli istiqamətində şəhid oldu və Xocavəndin azad olmasını görmədi. Nəinki də Şuşanın azad olmasını. Amma mən inanıram ki, o cənnətdən bizə izləyir və hamısını görür və çox sevinir. İnşallah ruhu da şad olar. Mən əmimlə qürur duyuram, o mənim qəhrəmanımdır. Allah rəhmət edəsin. Amin, çox sağ ol. Bəli, o tək sizin yox, əmin yox, bütün Azərbaycanın qəhrəmanıdır, bəli. Onların, bizim igidlərimizin hamısının qisası alındı. Bəli, çox sağ olun. Biz də o qürur duyuruq ki, bizim Azərbaycanımızın belə mərd igid oğlanları vardı. Çox sağ olun, təşəkkür edirik. Olar mı sizdə bir kəlmə? Bir dəqiqə. Bir dənə özünüzü təqdim edin, zəhmət olmasa. Sultanov İsmxan Həşimoğlu. Mən əvvəla sizə təşəkkür edirəm ki, belə şahid əlillərin gəlib yoxluyursunuz, onları yad edirsiniz. Mən rəhmətli Zülfüqarla qapı bir qonşuyum. Mən həmişə onun barəsində getdiklərindən danışıblar, onun yoldaşları. İlə bil, qabaqçı snayperlərdən biri olubdur. Bu son vaxtlarda ayın 27-sindən sonra müharibə başlayandan sonra da qabaqda gedən döyüşçülərdən biri olub. Orada da şəhid olub. Onu həmişə mən yaxşı ilə bir döyüşçü olduğun eşitmişəm yoldaşlarını. Də Allah rəhmət eləsin. Çox sağ olun. Bəli, Allah rəhmət eləsin. Və mən bunu da bildirərdim ki, demək, bizim şəhidimiz Zülfüqar, demək, 7 ilə yaxın, 7 ildən artıq bəlkə də olardı ki, hərbidə çalışır. Allah rəhmət eləsin şəhidimizə, ruhu şad olsun. Və mən istəyərdim ki, siz də özünüzü təqdim edin. Mən Rəhmanov Hüseyn Şahmaroğlu, Xocavənd rayonu Əmrallar kənd sakini. Rəhmətli Zülfüqar haqqında danışmaq elə bizim üçün göz qabağındadır. Onun o fəxri fərmanları, onun bütün o stenddə görkən əşyalar hamısı göstərir ki, o necə döyüşçü olub, vətən uğrunda necə çalışıb. Əlbəttə ki, bunun hamısı bizim Ali Başkomandanımız Cənab Prezidentin sayəsi nəticəsində torpaqlarımız alındı, geri götürüldü. Erməniləri o özünün sözlüyünə əsaslanıb deyirəm ki, iti qovan kimi qovduq. Bunların da bütün şəhidlərimizin də ruhları şad olsun. Bunlar hamısı, bütün şəhidlər bizim fəxrimizdir. Qazilərimiz bizim fəxrimizdir. Dübarə bütün o zonada çalışan əskərlər, zabitlər, generallar hamısı bizim fəxrimizdir. Ona görə ki, torpaqlarımızı erməni quldurlarından azad elədilər. İndiyə qədər biz həqiqətən də başı aşağı gəzirdik. Qürurumuz yox idi.
Çünkü torpaqlarımızın hamısı işgal altındaydı. Məfur ermənilər deyirdiler ki, hələ biz Bakıya qədər alacağıq. Ancaq prezidentimiz qüvvə topladı. Ulu öndərimizin dediyi sözü yerinə yetirdi və torpaqlarımızı erməni düşmənlərindən azad elədi. Onun da hamısının nəticəsi bizim əskərlərin gümrahlığı, kişiliyi, qeyrəti nəticəsində oldu. Dana prezident deyirdi ki, Şuşaya döyüşçülərimiz Şuşaya elə girdilər ki, heç Şuşada olan ermənilər onu hiss eləmədilər. Bu nə deməkdir? Yəni ki, hərbi təlimlər keçmiş insanlar, hərbidən başı çıxan zabitlər, igid olanlar bizim Şuşanı azad elədilər. Ondan sonra ermənin hesab eləyin ki, beli qırıldı. Ancaq çox təəssüflər ki, bizim gözəl şəhidimiz Zülfüqar qardaşımız ora çata bilmədi. Vaxtsız erməni gülləsinə tuş gəldi və şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Siz də sağ olun ki, gəlib işıqlandırırsınız bu məsələni. Allah rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirəm sizə. Demək, bu rayonun adını çəkən çəkərişəm mən. Biraz başda da elə belə tutuldum deyiləndə. Siz demək, Xocavənd o vaxt rayonundan məsəl çıxarkən də istəyərdim ki, ehtiyatdır, istəyərdim ki, o vaxtı rayondan çıxan vaxtı, yəni ki, o vaxtdan danışıram, qaçqınlıq vaxtından, siz o vaxtdan bir kişəlmə danışın, görək necə çıxmışsınız? 1990-cı illərdə düzdür, ermənilər tərəfindən bu işğalçılıq qərarı öz tərəflərindən verilmişdi. Deməli, onlar Azərbaycanın bütün Qarabağı və Qarabağ ətrafında olan rayonları işğal eləmək məqsədi var idi onlarda. Onunla bərabər bizdə elə siz deyən müasir silahlar yox idi. Belə götürəndə hələ başlamamışdan, işğala başlamamışdan əvvəl, təcavüzə başlamamışdan əvvəl dəcə kənddə olan ov silahlarını da yığdılar. Çünki biz ermənilərə tabi idik, bizim keçmiş Martun rayonuna tabi idik. Onda bizim rayon yox idi, Xocavənd rayonu yox idi. Məcburiyyət qarşısında qalıb biz silahlara təhvil verirdik. Ancaq biz anlamırdıq ki, bunun gələcəyi nə görsənir, gələcəkdə nə olacaq. Amma sonradan məlum oldu ki, bunlar silahlandılar, dəcə müasir Rus ordusunun köməyi ilə. Bir-bir kətləri, rayonları, şəhərləri işğal eləməyə başladılar. Ancaq biz də belə deyim ki, özümüzdə güc toplayıb, kənd özünün müdafiə dəstəsi yaratdıq. Kənddə haradasa 300-200 nəfər döyüşçü tapılardı ki, döyüşçü var idi ki, ancaq silahı yox idi. Hamısının ürəyindən keçirdi ki, erməniyə qarşı əllərinə gələn etsinlər. Biri, məsələn, patron götürürdü, biri silah götürürdü və son nəticələrdə Respublikadan bizə avtomat silahlar göndərildi. Onun nəticəsində bir müddət dayandıq. Daca ermənilər, o əmrallar, Muğannı Kurapatkin bu kətlərindən çox ehtiyat eləyirdilər. Elə bir gün elə bir moment yarandı ki, 7 beter Əmrallar kəndin silahı tutdu. Orada necə çıxdınız, bu barədə nə deyirlər? Bizim çıxmağımız elə doğrudan da möcüzə oldu. Mən elə bilirdim ki, eyb yoxdur, səsim düşür.
Mən buranın Beyləqan ərazisi olduğuna görə Xocavəndin adını çəkdiyiz. 500 ailəlik Xocavənd qəsəbəsi dediniz və bu suallar məni maraqlandırdı ki, sizdən geniş belə intervyu götürmək. Yəni ən çox bizə maraqlı olan indi siz oradan necə çıxdınız? Ya, bizim çıxmağımız belə oldu da. İndi Xocalı soyqırım yarandı. Qaradağlı faciəsi yarandı. Da indi belə götürəndə artıq onların qüvvəsi bizə məlum oldu. Onlar bizdən qat-qat qüvvəli idilər. Çünki bizə hələ o dövr onlar xalas, bəli, xalası oldu. Ağdam rayonunda yaşayırdı, orada şəhid olub. Yəni bütün bunlar bugünkü bunların bu müharibəyə hazırlığına bir təkan verdi də. Bunlar yəni qisas odu ilə yanırdılar hər zaman. 7 ilə yaxın, yəni burada bu müddətdən artıq da könüllü qulluq eləyibdi. Yəni bütün bunlar onlara bu müharibədə çox köməklik elədi. Bir ruh yüksəliyədi. Qisas eşqi ilə bunlar bu qələbəni qazana bildilər. Yəni bunun üçün bütün şəhidlərə Allah rəhmət eləsin. Nə deyək? Amin, çox sağ olun. Bəli, bütün əskərlərimiz, bütün qardaşlarımız çox böyük, yəni hamısı qisas hissi ilə yaşayırdılar. Hamısı bəli o vaxtdan
qisasını aldılar o vaxtca şəhidlərimizin. Bəli, Zülfiqar da 15 yaşı deyirsiz olubdu o zaman. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və biz istəyərdik ki, demək bizim şəhidimizin demək bir oğlu vardır. Gəl görün bura qaqaş. Otur. Adı necə oldu atam? Əmrah. Əmrah, nə gözəl. Allah səni qorusun. Demək, Əmrah, bir az ata haqqında nə danışa bilərsən? Deməli, bu müharibədən əvvəl aprel müharibəsi olmuşdu. Həm müharibədə də iştirak eləmişdi atam. Hə, aprel döyüşlərində. O həmin vaxtı sağ-salamat, yəni döyüşüb, icidliklə döyüşüb, sağ-salamat qayıtıb gəlmişdi. Ona görə həmin döyüşdə elədikləri haqqında da heç bir şey bilməmişdik. Əgər bu müharibədə də yenə sağ-salamat qayıtıb gəlsəydi, yenə elədikləri haqqında heç nə bilməyəcəkdi, heç nə demirdi. Özü şəhid olandan sonra biz apreldə elədiklərini də bildik. Bu müharibədə də nə qədər qəhrəmanlıq elədiyin, ancaq şəhid olandan sonra bildik. Həmişə hamdan gizli saxlayırdı da bunu. Həmişə hamdan gizli saxlayırdı. Fəxri fərmanları var idi nə qədər. Gətirirdi evdə sənədlərin altından bir yerdən qoyurdu, bizə göstərmirdi də. O hamısı təzə-təzə üzə çıxıb, heç yerlərini də bilmirdik. Elədiyi qəhrəmanlıqlar haqqında da komandirləri çox danışıb eləyib, gəliblər ondan sonra. Onu da indi sağ-salamat qayıtsaydı, bugün yenə də elədiyi qəhrəmanlıqlardan xəbərimiz olmayacaqdı. Belə baxanda çox istəyərdim mən də atam kimi olum, fəxr eləyirəm ondan. Bilirəm ki, ola bilmərəm, amma çox çalışaram onun kimi olmağa, yenə də ola bilmərəm, daha hər adam mənim atam kimi ola bilməz, heç özüm də ola bilmərəm. Onun yolunu getmək istəyərəm, fəxr edirəm, istəyərəm həmişə axıra qədər adı tanınsın hər yerdəki, heç olmasa biraz ürəyimiz rahat olsun. Elədiyi qəhrəmanlıqlar bilirəm ki, bunun üzə çıxanın 2-3 qatıdır, amma biz onları bilmirik. Onların üzə çıxmağını çox istəyərəm, ancaq elə ürəyim rahat deyər, ayrı cür yox. Yenə fəxr edirəm. Əvvəl də fəxr edirdim, şəhid oldu deyən yox. Əvvəl də fəxr edirdim, ata kimi fəxr edirdim. İndi də şəhid kimi fəxr edirəm. İndi də bəli, sənin atan igid qəhrəman bir ata olubdu. Nəinki sən fəxr edirsən, bütün Azərbaycan xalqı fəxr edir. Çünki atan igid qəhrəman bir oğul olub, vətəni sevib, vətənpərvər olub. 8 ilə yaxın olurdu ki, atanın hərbidə çalışmağı, yəni ki, o 15 yaşından, məsəl üçün, o görüb, necə ermənilərin o zaman Xocabəndə, məsəl elə atangillərin oradan çıxmaqları, o döyüşlərdə olub, məsəl üçün, bunlar hamısı, demək, sənin atan böyük bir igid qəhrəman olub ki, bunların hamısının qisasını, yəni ki, alındı, qisas alıbdı, sən bunların hamısıyla fəxr eləməlisən. Səni böyük oğlan olasan, hər zaman başını diş tut.
xidməti vaxtında, müddətində olsun. Evdə heç nə demirdi bizə, xəbərimiz yox idi. Biz başqa yerlərdən eşidirdik, başqalarından eşitdik. Komandirlərindən eşitdik, döyüş yoldaşlarından eşitdik hamısını. Həmrə taborunda işlədiyini, olduğunu belə mən bilmirdim. Onu da deməmişdi. Onu da sonradan bildik. Nə deyə bilərəm, onun xidməti çox böyükdü. Qiymət verən də var, çox sağ olsunlar. Bizirə başçımız yoxluyur, baş çəkir. Başqa nə deyə bilərəm onun haqqında? Çox sağ olun, təşəkkür edirik. Və bir də axırıncı zəngindən, danışığından nə dedi? Yəni, uşağı bir tapşırıq elədimi, nə dedi? Axırıncı 27-si saat gecə 11-də axırıncı zəng yolunda oldu. Bir də sabah zəng çatmaya bilər, yəni set yoxdur, zaryatka yoxdur, çətin ola bilər, yanına rahat olmayın. Özünüzdən müğayət olun. Sabah zəng çatmayanda tam arxanıydıq ki, zəng çatmır da, ucu axşamdan demişdi, hə, şəhid olduğundan xəbərimiz yox idi. Çox sonralar yanındakı döyüş yoldaşlarından əlaqə saxlayandan sonra çox gec bildi onun həmən günü, 28-ci günü günortaya qədər də şəhid olduğum. Bizi tapşırırdı ancaq ki, özünüzə müayət olun. Çox sağ olun, təşəkkür edirik. Bəli, hər bir şəhid ailəsinin, şəhid balasının, şəhid atasının, anasının o borcudur ki, hər bir vətəndaşa o necə deyim, çəkilişlər olsun, sizin haqqınız var ki, deyəsiniz. Hər bir vətəndaşdan o necə deyim, bizlər borcluyuq ki, hər bir vətəndaş olaraq borcluyuq ki, bu qapını döyək, şəhid ailəsini yoxlayaq, şəhid balasını yoxlayaq. Atanı, ananı yoxlayaq, şəhid ailəsini yoxlayaq. Çox sağ olun, təşəkkür edirəm. Allahdan sizlərə səbir diləyirəm ki, səbirli olasınız. Rəhmət eləsin, qazilərimizə, yaralılarımıza şəfa versin, kömək olsun. Amin, amin. Və mən istəyərdim ki, hər bir icra nümayəndəliyi olsun, hər bir, bilmirəm, mətbuat olsun, nə çəkiliş olsun. Yəni, istəyərdik ki, bu şəhid balalarını arayıb axtarsınlar, qapılarını döysünlər. Çünki o şəhidlərimiz bizim hər bir qarış torpağımız üçün, hər birinin qanının damlası var o torpaqlarda. Bizlər şəhidlərimizin ruhu qarşısında baş əyirik, Allahdan onlara rəhmət diləyirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun, şəhid analarının, şəhid atalarının, şəhid balalarının, şəhid ailələrinin qarşısında baş əyirik. Bizimlə birlikdə İnforum Xəbər TV kanalının fotomuxbiri Füzuli Cənnətəliyev Telman oğludur. Çox sağ olun, təşəkkürlər. Siz deyəsən, nəsə bayaq demək istəyirdiniz? Buyurun, zəhmət olmasa. Şəhidimiz haqqında əlavə məlumatlar deyəcəm. Bayaq yarımçıq qaldı. Yəni, Zülfüqar aprel döyüşlərində də ön cəbhədə, ön sıralarda döyüşüb. Yanında o qədər şəhidlər, yoldaşlarına şəhidlər olub, yaralanlar olub, hamısının gözüylə görmüşdü. Həmən gündən bəri o heç özünə yer tapa bilmirdi ki, onların qisası alınmalıdır. Hər gün bu qələbə günü, bu müharibənin başlayacağı günü səbirsizliklə gözləyirdi də. Rahat durmurdu, bir yerdə rahat durmurdu, öz yol dostları var idi, bir dəstələri var idi, onların snayper dəstələri idi, manqası. Postayanla gedirdilər də xidmət üçün postlarda olurdular. Bütün əmrləri layiqincə yerinə yetirdilər, komandirin bütün verdiyi əmrləri, tapşırıqları layiqincə yerinə yetirdilər. Bunun biri də Vasif Quliyevdi, yəni hamımız tanıyır onu, hamı tanıyır. Bir gündə də, bir yerdə də şəhid oldular, yaxın dostuydular, çox yaxın dostuydular. Zülfüqar, hə, o ikisi. Hə, Pastayanı bu ikisi şeyə çıxırdılar da, o vaxtda balaca zəhramızı vurmuşdular ermənilər snayperlə öz həyətdə oynadığı yerdə. Hə, onun da qisasını bir yerdə, üç nəfər, birini bilməyəcəm kimdir,
bilmirəm, hə, deyə bilməyəcəm. Vasif Quliyevlə Zülfüqar ikisi gedib, onların qisasını alıb, gəlib həmən gülizləri də Zəhrayna nənəsinin məzar üstündə 3 dənə gülizi qoyub gəliblər. Hər dəfədə yoldaşlarla bir yerdə ora gülçisi yaparıb qoyublar, yad eləyiblər, Quran oxudurmuşlar. Hə. Yəni, çox vətənpərvər idi. Evdə nə qədər desək də, özünü qoru, gözdə baxmırdı. Mən bilirəm ki, də o ən ön şeydə də getdi, yenə də getdi. İkisi də, Vasif də, o da, ikisi də ön sırada getdilər, döyüşdülər. O 7 il müddətinə qədər göstərdiyi xidmətlərdən başqa əlavə, həmən günü o bir gün yarımlıq döyüş oldu orada, onların döyüşü olub. Həmən vaxtdan hamı onların nə cür döyüşdüyündən, ön sırada döyüşdüyündən, nə cür şücaətlə, cəsarətlə döyüşdüklərindən qorxmadan hamı danışır. Yəni, döyüş yoldaşları, görənlər, tanıyanlar, orada bilənlər hamısı danışır. Biz də onlardan eşidirik, bilirik. Yəni, hər tərəfli bir insan idi. Oğlu ilə dost kimi idi, qardaş kimi idi. Yəni, bir ata-bala münasibəti elə bil, ən axırıncı idi onlarda. Yəni, o oğlu onu elə bil ki, həm dostunu, qardaşını, yoldaşını itirdi, tək atasını deyil. Heç kimin xətrinə dəymirdi. Yəni, onun bu həyatda ən böyük arzusu torpaqlarımızın alınmağı idi, qələbə çalmağı idi. Əfsuslar olsun ki, o qələbə gününü görmədi. Döyüşmək istəyirdi, şəhid olmaq istəyirdi, amma bütün o torpaqlarımızı aldıqdan sonra şəhid olmaq istəyirdi, o qələbəni o da görmək istəyirdi. İndi o istədiyi yerdədir, bilirəm, çox arzuladığı yerdədir, şəhidlik zirvəsindədir. Həmişə deyirdi, bizə də deyirdi ki, şəhid olacam, mən gülürdüm. Həqiqətən, heç inanmırdım, hamı gözləyirdim, tabutlar gəlirdi, eləyirdi, danışırdılar, pastayana deyirdim, yazıq görün kimin evinə od düşdü yenə. Bir dəfə olsun, özüm ağlıma gəlməyib heç vaxt ki, yəni bu od hə bizim də ocağa düşə bilər, heç vaxt. Çünki o çox ağır döyüşlərdən, ağır şeylərdən çıxmışdı, sağ-salamat çıxmışdı. Bu dəfə də inanırdıq ki, çıxacaq. Tez də oldu, yəni o qorxunu yaşatmadı bizə. Bir neçə ay çəkərdi, gün çəkərdi onun döyüş dövrü. Narahat olardıq, gözləyərdi yücə ondan o şəhidlik şeyin gözləyərdik da ki, ola bilər, şəhid ola bilər. Yəni o narahatçılığı yaşamadan getdi. Ona görə də bizə çox böyük ağır zərbə oldu qəfil. Eşitdik, inanmadıq.